إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Deməli, qardaşlar, bildiyiniz kimi, yəni bizim üzərimizə vacib olan bir çox məsələlər var. Onlardan da biri Quran və sünnəyə tabeçilikdir. Yəni, Quran və sünnəyə getmək bizim üzərimizə vacibdir. Amma necə? Səhabələr necə gediblərsə o cür. Səhabələrin yolu ilə, səhabələrin fəhmi ilə, səhabələrin anladığı kimi. Və həmçinin bu səhabələrin yoluna tabi olmaq, səhabələrin yolu ilə getmək də vacibdir. Və buna bir çox dəlillər var. Həm Qurandan, həm də sünnətdən. Və Şeyx Süleyman Ər-Ruhi Hafizəhullah Usul Əhl-i Sünnə Hidayətun və Əmən kitabında buna bəzi dəlillər gətirir Qurandan və sünnətdən. Birinci deyir ki, Şeyx Əl-Ədillətun minəl Qur'an-ı Kerim Qur'an-ı Kerimdən dəlillər, yəni sahabələrə tabi olmağın, sahabələrin yolu ilə getməyin vacibliyinə dair Qur'an-ı Kerimdən dəlillər. Onlardan biri Uca Allahın bu sözüdür. وَمَنْ يُشَاقِكَ الرَّسُولَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى وَيَتَّبِ غَيْرَ سَبِيلِ الْمُؤْمِنِينَ نُوَلِّهِ مَا تَوَلَّ وَنُصْلِهِ جَهَنَّمْ وَسَاءَتْ مَصِيرًا Herkes özüne doğru yol belli olduktan sonra peygambere karşı çıkıp müminlerin yolundan başka bir yolla giderse onu üst tuttuğu yola yönelder ve cehenneme giriftar ederek. Ora ne pis dönüş yeridir. Nisa suresi 115. ayet. Şeyh Süleyman buyurur ki və burada Allah Azze ve Celle buyurur ki və mən yuşaqik bir məna yuşaqik yuxalif yəni kim Peyğəmbərə müxalif olarsa ona qarşı çıxarsa yəni şıq nə deməkdir? Yəni bir tərəf yəni sanki Peyğəmbərə qarşı çıxanlar Peyğəmbərə müxalif olanlar Peyğəmbər bir tərəfdədir Onlar isə tamamilə başqa bir tərəfdə. Kim Peyğəmbərə müxalif olarsa, ona qarşı çıxarsa, nə zaman? Min bə'di mə təbəyyənə ləhul hudə. Özünə doğru yol bəlli olduqdan sonra. Özünə doğru yol bəlli olduqdan sonra kim Peyğəmbərə qarşı çıxıb, müminlərin yolundan başqa bir yolla gedərsə, onu üst tutduğu yola yönəldər və cəhənnəmə giriftar edərik. Və baxın, burada Allah Azze ve Celle müminlerin yolunu tutmağı Peygamber sallallahu aleyhi ve sellem yolunu tutmakla beraber edir. Ve hemçinin müminlerin yolundan başka bir yolu tutmağı Peygamber'e karşı çıkmak. Peygamber'e sallallahu aleyhi ve selleme karşı çıkmak kimi məna verir. Çünkü deyir ki, bakın tekrar okuyuram. Kim Peygamber'e karşı çıkıp Müminlərin yolundan başqa bir yolla gedərsə. Bax, ikisini eyni gətirir. Kim Peyğəmbərə qarşı çıxıb, müminlərin yolundan başqa bir yolla gedərsə. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə qarşı çıxmaq haramdır. Eləcə də müminlərin yolundan başqa bir yola tabi olmaq da haramdır. Baxın, qardaşlar. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə qarşı çıxmaq, ona müxalif olmaq, onun getdiyi yolla getməyib, başqa bir yolla getmək haramdırsa, eləcə də müminlərin yolundan başqa bir yolla da getmək haramdır. Və sonra Allah Subhanahu ve Teala buyurur ki, "Nuvallihi ma tawalla." Yəni onu üst tutduğu yola yönəldərik. Biz də onu üst tutduğu yola yönəldərik. Kim ki peyğəmbərə qarşı çıxar, müminlərin yolundan getməzsə, biz də onu elə öz üst tutduğu yola yönəldərik. Və o da hansı yoldur qardaşlar? Parçalanma yolları. Haq yoldan ayrılmış Peyğəmbərin yoluna müxalif yollar. Çünki Peyğəmbərin yolu birdir. Allahın qoyduğu yolu birdir. Müminlər də onun yolundan gedirlər. Bu isə, bu ayədə bildirilən insanlar isə, toplumlar isə, neynirlər? Peyğəmbərə qarşı çıxırlar, yəni Peyğəmbər yoluna getmirlər və həmçinin müminlərin də yolu ilə getmirlər. Və ona görə də Allah Subhanahu wa Taala buyurur ki, ayənin sonunda وَنُصْلِهِ جَهَنَّمْ وَسَاءَتْ مَصِيرًا Biz onu deyir, bu işleri gördüğüne göre cehenneme giriftar ederek ora ne pis dönüş yeridir.
Bax, burada açıq aydın ayədən görünür ki, Allah Subhanahu ve Teala müminlərin yolundan getməyi tövsiyə edir. Yəni, müminlərin yolundan getməyənləri hədələyir. Müminlərin yolundan getməməyi nə edir? Hədələyir. Və şək yoxdur ki, Şeyx Süleyman buyurur ki, وَلَا شَكَّ أَنَّ رَأْسَ الْمُؤْمِنِينَ بَعْدَ رَسُولِ اللَّهِ صَلَّى اللَّهِ سَلَّمْ هُمْ صَحَابَتُ رَضِيَ anhum. Və şək yoxdur ki, deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra müminlərin başı sahabələrdir. Müminlər deyəndə Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra sahabələr nəzərə tutulur. Hansı ki artıq həmən bu sahabələrin yolundan başqa bir yol tutub gedən adam artıq sıratıl müstəqimdən həmən o doğru yoldan azmışdır deməkdir. Kim ki sahabələrin yolundan getmir, artıq o başqa bir yol tutub gedib özünə. Möminlərin yolunu tutub getməyib. Və mən həmən yolda nədir? Parçalanmış yollardır. Və bu ayədən də ona görə biz başa düşürük ki, sahabələrin yolunu tutub getmək vacibdir. Və həmçinin Allah Azze ve Celle başqa bir ayədə buyurur ki, وَاَنَّ هَذَا سِرَاطِ مُسْتَقِيمًا فَاتَّبِعُوهُ وَلَا تَتَّبِعُوا السُّبُلَ فَتَفَرَّقَ بِكُمْ عَنْ سَبِيلِهِ ذَلِكُمْ وَصَّاكُمْ بِهِ لَعَلَّكُمْ تَتَّقُونَ Bu mənim doğru yolumdur. Onu tutup gedin. Başka yollara uymayın. Çünkü o yollar sizi Allah'ın yolundan uzaklaştırar. Allah bunları size tövsiye etmiştir ki, belki pis əməllərdən çekinesiniz. En'am suresi 153. ayet. Baxın, burada da Allah Azze ve Celle deyir ki, وَاَنَّ هَذَا Həqiqətən bu işarədir. Yəni, müəyyən bir şeyə, var olan bir şeyə işarə eləyir burada. Həqiqətən bu deyir, mənim doğru yolumdur. Var olan bir şeyə işarə eləyir və bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında mövcud idi. Bu ayələri Allah subhanahu ve teala Peyğəmbər sallallahu aleyhi ve selleme indirib və Peyğəmbər sallallahu aleyhi ve sellem bunu insanlara çatdırıb. Və həmən vaxtda deyir ki, bu mənim doğru yolumdur. Deməli, burada haqq olan, doğru olan bir yol var artıq, mövcuddur. Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında. Bu yolda Quran və sünnədə gələn bir yoldur. Allahın doğru yolu olan sıratul müstəqimdir. Peyğəmbər sallallahu aleyhi ve sellem zamanında bu yol var idi yəni. Və Allah subhanahu ve teala o yoldan tutunmağı bizə əmr eləyir. Və həmən yola tutunub getmək bizim üzərimizə vacib və əksinə bu yola müxalif olmaq, həmən o yola müxalif olmaq isə bizə nədir? Haramdır. Və şək yoxdur ki, deyir Şeyx Süleyman Ər-Ruhayli Hafizullah, sahabələr həmən o yolu tutub gedirdilər. Bunda heç bir şək yoxdur. Çünki ümmətin ən xeyirliləri Peyğəmbər sallallahu aleyhi ve sellem tələbələri idi. Və onlar ilk iman eləyənlərdir və həmən o ayədə bildirilən o doğru yolu sahabələr tutub gedirdilər. Bizim də üzərimizə vacib olandı ki, biz də o yolu tutmaqda sahabələri izləyək. Onların yolu ilə, onların mənhəci ilə gedək və başqa yollara uymayaq. Başqa yollarla getməyək. Sahabələrin getdiyi yolla gedək. Burada baxın, Şeyx Süleyman Ər-Ruhayli gözəl bir dənə belə deyək, yanaşma gətirir burada. Həqiqətən bunu başa düşəndən sonra belə deyək ki, sahabələrin yolundan getməyin vacib olduğu və onlara müxalif olan yolların həqiqətən də batil olduğunu insan anlayır. Baxın, deyir ki, biz deyir, sahabələrin yoluna müxalif olan, sahabələrin yoluna müxalif bir yol çıxardan bir insanlara deyirik ki, Həl hədəl-ləzi əntə aleyhi sıratullahil-mustaqim əvlə Sənin deyir bu üzərində olduğun yol Allahın doğru yoludur sıratul-mustaqimdir yoxsa yox Kimə deyirik bunu? Sahabələrin yoluna müxalif bir yol çıxarıb və o yolla gedir Sahabələrin yoluna müxalifdir bunun getdiyi yol Biz ona deyirik ki Sənin getdiyin bu yol Allahın doğru olan yoludur yoxsa yox Əgər deyir, o deyərsə ki, həqiqətən Allahın doğru yolu məhz budur, hansı ki bu onların getdiyi o sahabələrin yoluna müxalifdir, ona deyirik ki, deyir biz, sən sahabələri Allahın doğru olmayan yolunda getdiklərinə ittiham etdin. Yəni, ittiham edirsən ki, sahabələr Allahın doğru yolunda deyil. Çünki sənin getdiyin yol
sahabelerin yoluna müxalifdir. Və sən deyirsən ki, mənim getdiyim yol Allah'ın doğru yoludur. Və bu o deməkdir ki, sahabeler doğru yolda deyildi. Deyir, bunu da deyir, imanı bilən, imandan məlumatı olan, xəbər olan deyir, bu cür söz deməz deyir. Yox, əgər deyərsə ki, baxın, əsas məsələ buradadır. Bu birinci tərəfi çoxsu demir, bu cür deyirlər. Deyir ki, əgər deyərsə ki, əksinə, sahabelerin getdiyi yolda doğru yoldu, onlar da haqq üzərə idi. Baxmayaraq ki, biz də onlara indi bugün müxalifik, onların getdiyi yoluna getmirik, başqa bir yoluna gedirik. Elə biz də doğru yoldayıq, biz də Allahın doğru yolundayıq. Bax, demir sahabeler səhv yoldadır. Deyir ki, onların da getdiyi doğru yoldu, bizim də getdiyimiz doğru yoldu. Ayrı-ayrı iki dənə yoldu artıq bu. Biz deyir ona qayıdıb deyirik ki, uca Allah həmən o doğru yolu bir edib. Bax, deyir ki, Allah Azze ve Celle ayədə, وَاَنَّ هَذَا سِرَاطِ مُسْتَقِيمًا فَاتَّبِعُوا. Bu mənim doğru yolumdur, onu tutup gedin. Sonra ne deyir? وَلَا تَتَّبِعُوا السُّبُلَ. Başka yollara uymayın. Bak, yol bir dənədir. Allah Azze ve Celle deyir ki, bu mənim doğru yolumdur. Bir dənə yoldan gelir söhbət. O yolu tutup gedin deyir. Başka yollara uymayın. Çünkü o yollar sizi Allah'ın yolundan uzaklaştırar. Bak, subhanallah. Allah Azze ve Celle deyir ki, yol birdi, onu tutup gedin, başka yollara uymayın. Uysan ne olacak? Başka yollara uysan ne olacak? Allah'ın yolundan uzaklaştıracak deyir seni. Bak, artık sen mesela için sahabelerin yoluna muhalif bir yol tutup gitmiş insanla bu ayet üzerinden danışsan, ne deyir? O, ona sən həqiqəti başa salmış olarsan. Və bizim məqsədimiz nədir? Əsas özümüz başa düşək birinci. Bunu oxuyub, ayələri oxuyub, alimlərin izahı ilə, şərhi ilə biz öz üzərində olduğumuz yolda yəqinlik qazanırıq ki, həqiqətən biz doğru yoldayıq. Sahabələrin yoluna müxalif haqq yol heç vaxt ola bilməz. Əgər bir yol sahabələrin yoluna müxalifdirsə, o yol haqq ola bilməz. Çünki sahabeler hemen Allah'ın bildirdiği o hak yoldaydılar. Tek olan hak yoldaydılar. Başka yollara uymamışlar. Ve eğer biz ayette qadağan olunan o başka yollara uysaq, akıbeti nedir? Allah'ın yolundan uzaqlaşmaq. Allah subhanahu wa ta'ala bizleri özünün hak olan sırat-ı müstakimində sabit eylesin. Baxın kardeşler, Allah'a hamd olsun. Bax gör, ayələrdən necə faydalar çıxardı alimlər. Bir dənə də haqq yol. Bunlar isə deyir ki, məsələn o haqq yola müxalif olanlar, onlar da düz yoldaydı. Biz də düz yoldayıq. O zaman başqa idi. Bu zaman başqadır. Onda məsələn elə şeylər var idi ki, indi eləsək düzgün olmaz və ya indi elə şeylər elə deyil, qardaş. Zamanı da yaradan Allahdır. Səni də yaradan Allahdır, səhabələr də. Və Allah Subhanahu va Taala nəyin necə olacağını da bilirdi. Və bu dini sonuncu din olarak kamilləşdirdi və bizə seçib bəyəndi. Və bizim üzərimizə vacibdir ki, bu yolla gedək. O gün din olmayan bugün də din ola bilməz. Və din istəyirsənsə, doğru yol istəyirsənsə, o günkü dindən sən getməlisən. Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrə öyrətdiyini və sahabələrin də tutunub getdiyi yol. Və artıq bundan sonra, qardaşlar, deməli, mömin olan şəxs, sahabelerin yolunu tutup gitmekte yani hiçbir şekilde şüpheye düşmez ve başa düşer ki nedir? Bu yol tutmak vacipti. Sahabelerin yolunu tutup gitmek vacipti. Ve bakın başka bir ayda Allah Azze ve Celle buyurur ki: "Vessabiquna el-evvelun min el-muhacirin ve'l-ansar ve'l-lezina ittaba'uhum bi-ihsan radiyallahu anhum ve radu an ve adde lehum cennetin tecri tahtaha el-enharu halidin fiha ebede zalikal fawzul azim." Dində hamını ötüb keçən ilk mühacirlərə və ənsara, həmçinin yaxşı işlər görməkdə onların ardınca gedənlərə gəlincə, Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Allah onlar üçün ağacları və qəsirləri altından çaylar axan, içində əbədi qalacaqları cənnətlər hazırlamışdır. Bu böyük uğurdur. Bu da Tövbə surəsi 100-cü ayə.
Baxın qardaşlar, burada deyəndə ki, indi hamını ötüb keçən ilk mühacirlər və ənsarlar, bunlar sahabələrdir qardaşlar. Bunlar dində hamını ötüb keçmiş deyir. Allah Azze ve Celle onlar üçün dində hamını ötüb keçmişlər. Baxın, onlar üçün Allah Azze ve Celle nə deyir? Allah onlardan razıdır. Onlar da Allahdan razıdırlar. Və onlar üçün Allah ağacları, qəsirləri altından çaylar axan cənnətlər hazırlamışdır. Bunlar da nədir? Sahabələrə tabi olmağın vacib olmasına dəlillərdəndir. Və biz burada artıq bilirik ki, birincilərə, dində hamını ötüb keçmiş birincilərə tabi olmaq bizim üzərimizə vacib. Demirsən, dində mən doğru yolu istəyirəm, haqqla getmək istəyirəm. İndi baxırıq ki, məsəl üçün, bir çox firqələr çıxıb, düzdür. Hər kəs özünün doğru yolda olduğunu iddia edir. Biz baxmalıyıq o firqələrdən, o yollardan, hansı bu sahabələrin yolu ilə gedir. Çünki Allah Azze ve Celle onları deyir ki, dində hamını ötüb keçmiş. Sən onları ötüb keçəməzsən və onları ötüb keçmiş başqa birini tapanmazsan. Quran ayəsində sabitdir ki, onlar hamını ötüb keçib dində. Deməli, biz də onlara tabi olmalıyıq. Və bu da sahabələrə tabi olmağın vacibliyinə dəlalət edir. Bu, Quran-ı Kərimdən olan bəzi dəlillər. Yəni, çoxdur. Quran-ı Kərimdə çoxdur dəlillər. Bizə bu kifayət edir. Hətta bu dəlillərdən biri belə kifayət edir bizə. Bir dənəsi bizə kifayət edir Allahın izniyle. Daha sonra şeyh buyurur ki, Əl-ədillətü minə sünnətin nəbaviyyə. Sünnədən dəlillər. Peyğəmbərin, sallallahu aleyhi ve sellem, sünnəsindən dəlillər. Deyirlər, burada da deyir, çoxdur. Sünnədən olanlar da çoxdur dəlillər. Sadəcə Şeyx Süleyman bəzi dəlilləri gətirir. Onlardan biri Ərbəd radiyallahu anhunun deyir, hədsidir. Ərbəd radiyallahu anhu deyir ki, Ənnəbiyyə sallallahu aleyhi ve sellem qal. Deyir, həqiqətən Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, belə dedi, Usikum bi taqvallah və səm'i və ta'a və in təəmmərə aleykum abd. Mən deyir, sizə təqvalı olmağı, Allahdan qorxmağı tövsiyə edirəm. Hətta sizin rəhbəriniz bir qul olsa belə, sizə rəhbərlik edən bir kölə olsa belə, eşidib itaat etməyə deyir, sizə nəsiyyət edirəm. Və innəhu mən yəiş minkum fəsəyər axtilafən kəthira. Sizlərdən deyir, kim yaşayacaqsa, çoxlu ixtilaflar görəcək. Fə aleykum bi sünnəti və sünnətil xulafəir raşidin əl-məhdiyin. Sizə mənim sünnətindən tutunmaq və doğru yola yönəldən raşidi xəlifələrin yoluna tutunmaq vacibdir. Addu aleyhə bin nəvacid. Bundan ağzı dişlərinizlə yapışın. Həmən bu sünnətdən və raşidi xəlifələrin o yolundan ağzı dişlərinizlə yapışın. Və iyyəkum və muhtəsətil umur. Və dində sonradan çıxarılan yeni işlərdən, yeniliklərdən çəkinin. Fə innə kullə bidətin dalələ. Həqiqətən hər bir bidət azğınlıqdır. Baxın, əziz qardaşlar, Şeyx Süleyman buyurur ki, Hafizəhullah, bax, burada deyir, xitab kimə idi? Peyğəmbər sallallahu bu xitabı deyir, kimə edirdi? Sahabələrə. Xitab olan sahabələr idi, radiyallahu anhum əcməin. Və onlara deyir ki, və innəhu mən yəiş minkum. Yəni, sizlərdən kim yaşayacaqsa, yəni, məndən sonra yaşayacaqsa. Yəni, Peyğəmbər sallallahu deyir ki, kim məndən sonra ömrü uzun olacaq və məndən sonra yaşayacaqsa, bir çox ixtilaflar görəcək. Yəni, qardaşlar, biz burada nə başa düşürük? Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim məndən sonra yaşayacaqsa, ixtilaflar görəcək. Yəni, parçalanma olacaq. İnsanlar fitnəyə düşəcək, parçalanacaqlar. Fə aleykum bi sünnəti. Və Peyğəmbər sallallahu aleyhi ve sellem problemi olacağını bildirir və müalicəsini də bildirir. Yəni, qurtuluş yolunu göstərir ki, və sizin üzərinizə vacibdir ki, mənim sünnətimdən yapışasın. Yəni ki, mənim sünnətimdən yapışın. Sünnətimə tabi olun, ondan tutunun və raşidi xəlifələrin yolundan. Alimlər deyirlər ki, əslində sünnətdən yapışmaq kifayətdir. Baxın, burada Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Mənim sünnətimdən və raşidi xəlifələrimin sünnətindən yolundan. Bax, burada bir incə məqam var, qardaşlar. Deyir ki, alimlər, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətindən tutunmaqda kifayət var. Yəni, sən əgər Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətindən tutunsan, bu sənə kifayətdir. Amma nəyə görə Peyğəmbər sallallahu aleyhi ve sellem burada səhabələri deyir, yəni raşidi xəlifələrin yolundan? Çünki həmən o sünnətə doğru düzgün tutunmaq üçün səhabələrin fəhminə ehtiyac var.
Allahu Ekber. Görün. Hemen o sahabelerin yolundan tutunmalısan ki Peygamber sallallahu aleyhi ve sellem sünnetinden doğru yapışa biləsən. Yoxsa deyir, her hədisi oxuyan bugün öz doğru fəhm eləmir ki. Eğer biz sahabelerin fəhmini kənara qoysaq, öz başa düşdüyümüz kimi oxusaq bugün hədisləri, sahabelerin anladığından başqa şeyler anlayarıq. Bax, ona göre bugün firqələrə baxın. Bir çox firqələr baxırsan ki, ayəni oxuyur, özündən şərh verir. Hədisi oxuyur, özündən məna verir. Halbuki sahabelerin ən üstünləri onun kimi başa düşməmişdi. Bax, orada azır. Orada xətaya düşür. Ona görə də, bax, Peyğəmbər s.ə.v. burada öz sünnətindən tutunmaqla yanaşı, Raşidi xəlifələrin sünnətindən tutunmağı da tövsiyə edir. Yəni, mənim sünnətimdən tutunun, o Raşidi xəlifələrin necə tutunmuşdursa o cür. Subhanallah. Çünki doğru fəhim, sünnətin, Peyğəmbər sallallahu aleyhi ve sellem yolunun doğru fəhmi ancaq sahabələrdədir. Və onlara gözəl bir şəkildə tabi olub gedənlərə, ta qiyamət gününə kimi. Yox, əgər sən Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətini sahabələrin başa düşdüyü yoldan bir müxalif bir yolla başa düşərsənsə və bunu doğru yol adlandırarsansa, bu açıq aydın nədir? Azğınlıqdır. Bütün bidət firqələrə baxsan, onların başı sahabələrə müxaliflikdən başlayır. Sahabələrin fəhminə müxaliflikdən başlayır. Nə vaxt ki, sahabələrin fəhmi ilə deyil, özlərindən yeni çıxardıqları anlayışlarla, yəni özlərinin başa düşdüyü yolla gediblər, firqələr çıxıb orada. Və daha sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Və iyyakum və muhtəsatil umur." Və mən sizi dində yeni çıxarılmış işlərdən çəkindirirəm. Yəni bunlardan çəkinin. Yəni bu da nədir? Sahabələrdən sonra radiyallahu anhum əcməyin ümmətin parçalanması. Ümmətin bir çox yəni içərisində bidətlərin və s. çıxması. Sonra deyir ki, فَإِنَّ كُلَّ بِدْعَةٍ ضَلَلَ Həqiqətən hər bir bidət də azğınlıqdır. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, أَنَا أَمَنَةٌ لِأَصْحَابِي فَإِذَا ذَهَبْتُ أَتَى أَصْحَابِي مَا يُعَدُونَ Mən deyir, sahabələrim üçün bir güvəncəyəm, əminamanlığım. Mən gedəndən sonra sahabələrimə vəd olunan gələcəkdir. Sahabələrimə nə vəd olunubsa o gələcəkdir. Və əshabi əmənətun li ümməti. Sahabələrim də ümmət üçün əminamanlıqdır. Fəizə zəhəbə əshabi ətə ümməti mə yuadun. Sahabələr getdikdən sonra ümmətimə vəd olunanlar başlarına gələcək. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin olması ümmətin şərə, ixtilafa, parçalanmaya, azğınlığa düşməsindən əmin amanlıqdır. Şərli bir iş olanda Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrini doğru yola yönəldirdi. Doğru istiqamət verirdi və onları şərə düşməkdən qoruyurdu. Və deyir, mən gedəndən sonra artıq sahabələrimə onlara nə vəd olunubsa başlarına gəlir. O da nə deyir? Fitnələr və şərlər. Hansı ki baş verdi həqiqətən də. Bunlar nədir? Ya necə ki bundan əvvəlki hədisdə demişdi, fəsəyər əxtiləfən kətira. Məndən sonra kim yaşayacaqsa çoxlu ixtilaflar görəcək. Və həmən bu ixtilaflar bax burada artıq Peyğəmbər sallallahu əleyhi və səlləm getdikdən sonra üzə çıxan ixtilaflardır. Əshabım da, səhabələrim də ümmət üçün bir əminamanlıqdır. Bunu da necə başa düşürük? Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin əshabı ümmətin şərrə düşməsindən əminamanlıqdır. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm əshabının yolundan getsən, yəni getsə əgər ümmət şərrə düşməkdən qorunar. Onlar nədir? Şərdən bir əminamanlıqdır. Əgər səhabələr gedərsə artıq ümmətimin ümmətimə vəd olunanlar gələcəkdir. Və da bütün ixtilaflar, şərlər və parçalanmalar. Və burada deyir bir sual çıxır ortaya. Və bu hədisi biz oxuduq və deyir burada deyir sual çıxır ki Peyğəmbər sallallahu aleyhi ve sellem ümmət üçün əminamanlıq idi. Biz bunu başa düşdük. Hədisdə də açıq aydın deyir. Həl zəhəbət bi mautihi bu əminamanlıq Peyğəmbər sallallahu aleyhi ve sellemin ümməti üçün əminamanlıq olması. Peyğəmbər sallallahu aleyhi ve sellem vəfatı ilə ortadan qalxdı mı? Peyğəmbər sallallahu aleyhi ve sellem vəfat etdi. Dünyasını dəyişdi. Bununla həmən əminamanlıq ortadan qalxdı mı yəni? Əl cavab ləm təzhəb bi mautihi
Cavab odur ki, xeyr. Peyğəmbər sallallahu əleyhi və səlləm ölümü ilə həmən o əminamanlıq aradan qalxmadı. Libbəqai sünnətihi. Niyə görə? Onun sünnətinin qaldığına görə. Peyğəmbər sallallahu əleyhi və səlləm getdi, amma sünnəti qaldı. Deməli, qardaşlar, biz artıq buradan başa düşürük ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin vəfat etməsi, yəni əminamanlığın tamamı ilə getməsi demək deyil. Deməli, bizim üzərimizə nədir vacib? Vacib olar ki, həmən bu ümmətin arasında şərlər çıxdığı zaman, fitnələr çıxdığı zaman, əgər biz əminamanlıq istəyiriksə, nə etməliyik? Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətinə qayıtmalıyıq. Peyğəmbər sallallahu əleyhi və səlləm özü yoxdur. Ona görə də ortaya şərlər çıxıb. Amma biz şərdən əminamanlıqda olmaq istəyiriksə, fitnələrdən, parçalanmalardan qorunmaq istəyiriksə, Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətinə qayıtmalıyıq. Və beləcə biz həmən o fitnələrdən və şərlərdən qoruna bilərik. Görün, nə gözəl izah eləyir şeyx, hafizahullah. Bəli deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm ümməti üçün ümumən onların şərə çıxmasından əminamanlıq idi. Onlar onun zamanında, Peyğəmbər sallallahu əleyhi və səlləm zamanında heç bir şərrə, fitnəyə, ixtilafa, parçalanmaya düşmədilər. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm getdikdən sonra, vəfat etdikdən sonra fitnələr və parçalanmalar ortaya çıxdı. Və biz bundan deyir, həmən bu parçalanmanın, fitnənin, ixtilafın qarşısını ala bilmərik. Bu mütləqdir ki, olacaq. Çünki bu Allahın istəyidir və bu cür olmalıydı. Amma biz o şərə düşməkdən qoruna bilərik. Baxın, qardaşlar, fərq var. Bir var ki, şərrin olmaması, fitnənin, ixtilafın olmaması. Bir də var ki, bizim o şərrə, o ixtilafa düşməməyimiz. Biz şərrin ortaya çıxmasının, fitnələrin, ixtilafların ortaya çıxmasının qarşısını ala bilmərik. Bu çıxacaq. Peyğəmbər sallallahu əleyhi və səlləm bu haqda xəbər verib sağlığındaykən. Bu 100% olacaq. Amma həmən o şərlərdən, həmən o fitnələrdən, ixtilaflardan biz qoruna bilərik. Və bu da yenə də Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə qayıtmaqlandır. Və həmçinin sahabələr, Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələri ümmət üçün əminamanlıq idi. Onlar getdilər, amma onların getdikləri yol qaldı. Özləri getdi, vəfat etdilər. Radiyallahu anhum əcməin. Allah onların hamısına razı olsun. Amma getdikləri yol, mənhəcləri, onların əsərləri qaldı. Və həmən Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsini anlamaları, necə anlamışlar, necə fəhm etmişlər, necə yaşamışdılar, hamısı qaldı. Və bizim üzərimizə də vacibdir ki, həmən o səhabələrdən sonra ümmətin arasında çıxan fitnələrdən qorunmaq istəyiriksə, yenə nə etməliyik? Səhabələrə və onların getdiyi yola tabi olmalıyıq. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birində buyurur ki, وَإِنَّ أُمَّتِي سَتَفْتَرِقُ عَلَى اثْنَتَيْنِ وَسَبْعِينَ فِرْقًا Həqiqətən, mənim ümmətim 72 firqəyə bölünəcək. 72 firqəyə bölünəcək. كُلُّهَا فِي النَّارِ إِلَّا وَاحِدًا Onların hamısı deyir, oddadır. Ancaq birindən başqa. وَهِيَ الْجَمَعَ O da deyir, cəmaatdır. إِلَّا وَاحِدًا Ancaq birindən başqa. Həmən o biri də nədir? O da cəmaatdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, deməsi ki, burada كُلُّهَا فِي النَّارِ Onların hamısı oddadır. Yəni, onların hamısında müxalifliklər var. Və onlar oda girməyi haqq edirlər. Və bu doğru olan deyir budur. Yəni, onlar oda girməyi haqq edirlər, amma bu o demək deyil ki, onların hamısı kafirdir. Yəni, oda girmək, cəhənnəmə girmək və bununla hədələnmək, o demək deyil ki, hələ bunlar yəni, dindən çıxıblar artıq. Kafirlər. Amma necə başa düşürük bunu? Yəni, onlar oda girməyi haqq eləyirlər. Etdikləri müxalifliklərə görə, Peyğəmbər s.ə.v-in yoluna müxalif olduqlarına görə, cəmaatdan aralandıqlarına görə oda girməyi haqq edirlər. Və başqa bir rəvayətdə deyir, gəlir ki, وَتَفْتَرِقُ أُمَّتِي عَلَى ثَلَاثٍ وَسَبْعِينَ مِلَّ Mənimdir ümmətim 73 millətə, cəmaata, qövmə, topluma ayrıldı. Və bax, birincidə deyir ki, 72 firqə birindən başqa. 72 firqə ayrılacaq, istisna alır, bir dənəsini ayırır, deyir, o da cəmaatdır. Burada isə deyir ki, 73 hissəyə ayrılacaq. 73 millətə, 73 topluma ayrılacaq.
Kulluhum finnari illa milleten vahide. Onların diyor hamısı ottadır ancak bir toplumdan başka. Kalu ve men hiye ya Resulallah. Deyirler ki bes o oda girmeyen o toplum hansı da ey Allah'ın elçisi? Kale ma ana aleyhi ve ashabi. Benim ve sahabelerimin üzerinde olduğu yol. Hemen o bir yol ottan kurtulan hemen o bir yol ki hansılardı? Peygamber sallallahu aleyhi ve sellemin ve ashabının üzerinde olduğu yol. Ve deyir burada da eğer biri deyirse ki ve birinci rivayette gelir ki 72 firqə yani say olarak 72 gelir. İkincisinde ise 73 gelir. Yani bunun yani arasında bir fark var mı? Yani burada anlaşılmazlık yaranabilir yani. Yani birinde 72 gelir, birinde 73. Deyir cevap odur ki yani bu haqda deyilənlərindir en doğrusu odur ki birinci rivayette deyir Peygamber sallallahu aleyhi ve sellem 72 firqə adlandırır. Deyir ki, ümmetim 72 firqəyə ayrılacaq. Bu 72-sindir, 72-si hamısıdır otdadır. Yani o 72-nin 72-si de hamısı azmış firqələrdir. 72-si de. Sonra gəlir, illə vahidə. Ancaq biri istisna. O istisnadır, ayrıdır. Artıq o 73-cüdür. 72 hədisində. 73-cüdür. Ve o da ne deyir? 72, hemen o 72 firqədən ayrıdır ve onlar da ne deyir? Haqq üzerinde olan taifət. 72-si isə ne deyir? Hamısı haqqdan azmış firqələrdir. 72-si de. Bir dənəsi isə haqq yoludur, o da 73-cü eləyir. Ama ikinci rivayətdə isə necə gəlir? Gəlir ki, 73 topluma bölünəcək. 73 millətə bölünəcək. Bax, burada artıq firqə demir. 73 hissəyə bölünəcək, yəni 73 topluma bölünəcək və onların deyir, hamısı oddadır, ancaq birindən başqa. Burada da yəni, yenə də 72 dənəsi artıq azmış firqələrdir, bir dənəsi haqq olan firqə. Birinci hədisdə 72-sinin hamısı azmış firqələrdir, bir dənəsi istisnadır onlardan əlavə, o da yeni 73 idi. Yəni, say baxımından hədisin zahirində bir fərq olduğu, yəni sanki görülsə də, amma mahiyyət etibarı nədir? İkisi də nədir? Eyni mənadadır. Yəni, ikisində də 73 toplumdan gedir söhbət. Şeyx deyir ki, idən eynən necə? Yaxşıdır. O zaman qurtuluş hardadır? Yəni, qurtuluş hardadır? Cevab deyir, fil cəma'a. Cəmaatdadır deyir. Cevab, qurtuluş cəmaat olmaqdadır. Və fi suluki tariqi sahabə. Və sahabələrin yolunu tutmaqdadır. Cəmaatda və sahabələrin yolunu tutub getməkdə. Cemaat da deyir, nədir? Cemaatı necə başa düşürük? Yaxşı, o cemaat nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem və əshabının üzərində olduğu yol. Ona görə deyir, əhl-i sünnə və cemaat həmən bu sahabələrin yolundan tutunub gedir. Əhl-i sünnə və cemaat buna görə həmən bu yoldan tutunub gedir. Və beləcə, qardaşlar, qısa amma faydalı. Biz gördük ki, Quran və sünnədən Peyğəmbər sallallahu aleyhi ve sellemin əshabının yolunu tutup getmək bütün ümmətə vacibdir. Allah subhanahu wa ta'ala bizləri həqiqətən Peyğəmbər sallallahu aleyhi ve sellem yolunu tutup gedənlərdən etsin. Sahabələrin fəhmi ilə bu dini anlayıb yaşayanlardan etsin. Həqiqətən, əgər biz Quran və sünnəti Peyğəmbər sallallahu aleyhi ve sellemin əshabının fəhmi ilə anlasaq, bütün ixtilaflardan, bütün parçalanmalardan, azınlıqlardan qurtulmuş və qorunmuş olaraq uca Allahdan deyirəm ki bizləri eşidib faydalı desin. Və subhanəkallahu və hamdik və əşhədu ən la ilahə illə ənt əstəğfiruka və ətubu ilayk.